Burada Laçın rayonu Mirik kəndinin qəbr sandığı. Allah hamısına rəhmət eləsin. Mövlət dayının xahişindən gəldim, yəni borcumuzdur burada. Gəldi, prosto qəbirlər dağılı. Hüseyin o Narıngül deyəsən yazılıb. Şu ənə qəbirlərdir. Oxumaq olmur nədir? Qəbirlərin çoxunu dağıdıblar. Həm də ot basıb. Yenax. Elin oxunur mu görək? Qaraq. Kimdirsə. Arma xum olmur. 1935. Nə qəbirlərdir. İsmailova Zeynaldı nə? Kazım qızı. Zeynab. Kazım qızı. Allah rəhmət eləsin hamısına. Qəbirlərin qopub hamısı üstü. Qəbirlərin üstü qopub. Uzayan birim bizim qəbirdir. İsmailova Gültəkin. Qəbirləri dağıdıblar. Bilmirəm, bunlar da yəqin ki, qəbirlərdir. Burada deyəsən qəbirdir bax. Ot basıb görmək olmur. Kirsidir, Allah nəmət eləsin hamısına. Baxadıb lan. Həşimova Şuşə Kərim qızı. Ata yadigar məni əziz eləyin. Belə bir şiir yazılıb. Yolumu gözünə mən. Allah rəhmət eləsin hamısına. Da deyəsən bir dənə də qəbir olub. Bunu da dağıdıblar. Dağıdıblar. Qəbiri. Ümmətov Vəli. Allah verdi oğlu yoxsa. Yadigar. Qəbirlər hamısını dağıdıb. Pis günə qoyublar. Şərəfsizdə. Bu qəbirlərdə. Burada da qəbir var. Prosto. Mövlət dayı gəldi. Bayaq çəkək gidim. Gün düşür görmək olmur. Bax. Dağın dalına girdi. Ona görə indi çəkmək olur. Burada da bir dənə qəbir var. Məmmədov Hüseyin xan, Kərim oğlu. Burada da bir qəbir var. Baş daşını qopardıqlar. Burada da bir dənə böyük bir qəbir var kimdirsə. Allah rəhmət eləsin hamısına. İllasov Fətullah İbrahim oğlu. Evlatlarından yazıcı. Buradakı da qəbir daşın başını qopardıqlar. Bəzi qəbirlər var, hamısı otun arasında qalıb. Heç nə yoxdur. Məsələn, bu qəbir. Eləcə özüdür. Burada da qəbir olub. Burası dağıdıb.
Hüseynova adını oxuyamadım. Həsən qızı. Onun adını oxuyacağım. Belə kəndin qabısanlığı. Bəzi qəbirlər otun arasında heç görsənmir. Getdicə baxsan adamın ayağına dəyər. Burdan o yüzden qəbir yoxdur.